Azərbaycanda Sovet hakimiyyətinin qurulması. Gələcək dəstəmizdən biri olan AXC-nin 1920-28 aprel süqutundan sonra Azərbaycan yenidən Rusların işğalı altına düşdü. Amma bu dəfəki işğal sayılmırdı. Tarix kitablarında bunu işğal deyilməsin deyə Azərbaycan Sovet hakimiyyəti öz yerli kadrlarımızdan kommunist ideologiyasını yayaraq onları vəzifə yetirir və dövlət idarəetmə mexanizmasında onların iştirak eləməsi nəticəsində bu işğal sayılmır, əksinə Azərbaycanda 2-ci Respublika dövrüdür. Azərbaycanda 2-ci Respublika 1920-dən başlayıb 1991-ə kimi davam edəcəkdir. Respublika demək səbəbimiz yenə deyirəm ki, vəzifədə və rəhbər heyətlərdə Azərbaycanlıların olmasıdır. 1920 aprel 28-də Azərbaycan SSR Sovet hakimiyyəti qurulur və iki hakimiyyət orqanı yaradılır. Bir qanunverici, iki icra edici. Qanunverici orqan Müvəqqəti İnqilab Komitəsi MİQ, icra edici orqan isə XKS olacaq. Hər ikisinin tərkibi Azərbaycanlılardan ibarət idi və XKS rəhbərliyi isə o dövrdə Azərbaycanlı mütəfəkkir Nəriman Nərimanov olacaqdı, dahi şəxsiyyətimiz Nəriman Nərimanov olacaqdı. Lakin real hakimiyyət 1920-nin fevralında yaranan və AXC daxilində təfriqatlar salsın deyə yaradılmasında planlaşdıran AKP idi. Yəni Azərbaycan Komünist Partiyası olacaqdı. Bunun rəhbər heyəti isə ancaq qeyri-Azərbaycanlı olacaqdı. Yəni erməni, gürcü, yahudi, rus və bunlar, bu kommunistlər olacaqdı. Və Azərbaycan Komünist Partiyası 1920-nin aprel 28-də yaradılmışdı. 1929-cu ildə burada buna birinci katib vəzifəsi yaradılacaq, yəni sədr yox, birinci katib vəzifəsi yaradılacaq. Birinci katib vəzifəsinə 1933-cü ildə Mirzəfər Bağırov gətiriləcək. İlk dəfə baxın ha, 1920-dən 33-ə kimi qeyri-Azərbaycanlılar, amma 33-də ilk dəfə Mirzəfər Bağırov gətiriləcəkdi. Bağırov isə partiya daxilində bütün çəkişmələrə son qoyacaqdı, hakimiyyəti öz əlinə alacaqdı və özü avtoritar rejim yaradacaqdı. Keçən 1920-ci ilə 1920-ci azimlik yaradıldıqdan sonra, Müvəqqəti İnqilab Komitəsi yaradıldıqdan sonra may dekretləri adlı, dekret sözünün mənası yəni may sərəncamları deməkdir. May dekretləri adlı qərarlar verəcəkdir. Burada nə idi qərarlarımız? 1. Azərbaycanda xan, bəy, nə bilim, vəzir, vəkil, vəzif rütbələr hamısı ləğv olunur. Hamı Azərbaycan SSR vətəndaşı olur, yəni bərabər olurlar. Sonra Azərbaycan AXC ordusu buraxılır, Sovet ordusu yaradılacaqdı, Qırmızı ordu yaradılacaqdı. Xəzər hərbi donanması ləğv olunur, Xəzər hərbi Sovet ordusu yaradılacaqdı. Sonra Xəzər ticarət donanması milliləşdiriləcəkdi. Bütün torpaqlar milliləşdirilib, varlığın əlindən alıb kasıblara paylanılacaqdı. Torpaqlar, sonra neft milliləşdiriləcəkdi və Rusiyaya daşınacaqdı. Yəni bundan hamısını eləyəcək. Bir növ milliləşdirmə siyasəti həyata keçirəcək. Və hamının hər şey əlinə alıb bərabər hüquqluğu eləyəcək. 1921-ci ildə Azərbaycan Sovetlərinin birinci qurultayında Müvəqqəti İnqilab Komitəsi ləğv olunacaqdı, Mərkəzi İcraiyyə Komitəsi yaradılacaqdı, yenə eyni şeydir. Və bir də Azərbaycan XKS yaradılacaqdı. Yenə hər ikisinin tərkibi Azərbaycanlılardan ibarətdir, yenə XKS-nin tərkibi Nəriman Nərimanov olacaqdı. Azərbaycanda Sovet hakimiyyətinin konstitusiyasının qəbulu, 1921 konstitusiyasının qəbulu ilə Azərbaycan Sovet hakimiyyətinin bir növ belə deyək də hüquqi cəhətdən yaradılması başa çatacaq. Konstitusiya qəbullarının oxşarlıqlarını özünüz tapacaqsınız, yazacaqsınız. Buna nəsə demirəm. Keçək ikinci dərsimiz olan Azərbaycan Sovet hakimiyyətinə qarşı üsyanlara. Sovetlər Azərbaycanı işğal etdikdən sonra bir növ belə deyək də xalqa zid hərəkətlər eləməyə başladılar. Sovet qoşunlarının özbaşınalıqları, Sovet rəhbər heyətlərinin özbaşınalıqları, xalqı incitmələri, mövcud yerli vəziyyəti nəzərə almamaqları və onu uyğun davranmamaqları nəticəsində üsyanlar başlayacaq. Bu üsyanlar çox rahat üsyanlardır, yəni çox rahatdır, bu dəfə asanlaşdırılır. 1920-ci ilin may, iyununda üsyanlar başlayır. Birinci üsyan olacaq, belə dedik, Qarabağ, Gəncə, Zaqatala, Şəki, Göynük, yəni Göynük də deyilir buna, bir də Lənkəran üsyanları.
Üsyanların hamısı yatırılacaq, yazda saxlanır. Heç biri qələbə qazanmayacaqdı. Məğlub olma səbəbləri, standartlar, qüvvələr nisbətə zaten Sovet qoşununa kim dayana bilərdi. Lakin burada ən güclüsü Qarabağla Gəncədir. Ən güclü üsyan, bunu yadınızda saxlayın. Və bu üsyanların çoxunu keçmiş AXC-nin hərbiçiləri, bu kitabda bilmirəm var yoxsa da qeyd edərsiniz. Keçmiş AXC-nin hərbiçiləri yaxında iştirak edir. Ona görə də bu üsyan Sovet ordusunu və Sovet dövlətini bir növ sarsıtmağa və çəkindirməyə çalışan üsyan. Lakin üsyan yatırılacaqdı və üsyanın rəhbərləri də cəzalandırılacaqdı. Ümumilikdə xalqa qarşı çıxma səbəbləri bu dövrdə normalda onlar AXC-ni təhvil verəndə demişlər ki, AXC dövlət nümayəndələri toxunulmayacaq. Məsələn, Nəsib bəy Yusufbəyli Kürdəmirdə öldürüləcəkdi. Erməni və kommunist təşkilatlarının birgə fəaliyyəti. Fətəli xan Xoyski Gürcüstanda öldürüləcəkdi, Tiflisdə öldürüləcəkdi. Cavanşir Həsən bəy Ağayev Türkiyədə öldürüləcəkdi. Bunlar hamısı sui-qəsd nəticəsində öldürüləcəkdi. Biraz bunların hamısında baş verməsi bu üsyanların baş verməsinə gətirib çıxaracaq. Bu da sizin dərsiniz.